Bərdədə narkomaniya baş alıb gedir, cinayət baş alıb gedir. Murad Əli Babayev bu cür gərgin işdə istirahət edir. Bərdə rayon sakini Əlzamin Mamedov, rayon polis rəisi Murad Əli Babayevin fəaliyyətindən şikayətçidir. Şikayətçi polis rəisinin onun şikayətlərini dinləmədiyini, ümumiyyətlə onu polisin inzibati binasına daxil olmağa imkan vermədiklərini iddia edir. Ətraflı şikayətçinin özündən eşidək. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Bərdə rayonunda Mamedov Əlzam Yunusovu döyünlərim çıxış etməkdə bir məqsədim var. Bərdə peşəkar rəisi Murad Əli Babayev 1 sentyabr 2000 21-ci il tarixdə Ərzəmlə bağlı polis şöbəsinə gedərkən qapıdan mənə bildirdilər ki, bəs Murad Əli Babayev tapşırıb ki, mən polis şöbəsinə boşlanamıyorum. Deməli, Murad Əli Babayev Bərdə polis şöbəsini özəlləşdirib və özünüküləşdirib, istədiyi formada icra edir. Hətta polis şöbəsinin həyətində bir obyekt düzəltdirib orada istirahət mərkəzi. Bu çox gərgin işlərdir ki, Bərdədən narkomaniya baş alıb gedir, cinayət baş alıb gedir, Murad Əli Babayev bu cür gərgin işləyib istirahət edir. Murad Əli Babayev yaxşı bilir nətər istirahat edir. Murad Əli Babayev Bərdə rayonunu çox acınacaqlı vəziyyətə salıbdır. Mən bu barədə dəfələrlə yazılar yazmışam. Ancaq nədənsə Daxilişlər Nazirliyi elektron saytına verilən ərizələr orada kimsə Murad Əli Babayevin qoruyucu mələyi kimi başlayıb onu qoruyur. Cənab nazirə bu əhalları çatdırmır. Mənim üzümü tuturam Azərbaycan Daxilişlər Nazirliyi hörmətli vilayət Eyvazov cənablarına, cənab nazir Murad Əli Babayev Bərdə rayonunu tamam acınacaqlı bir vəziyyətə salıb. Oğurluq baş alıb gedir, narkomaniya baş alıb gedir. Görün nə vəziyyətdirsə, narkotik çəkən öz ailəsini parkda öldürür. Murad Əli Babayev buna deyir və sonra sorğular olur, deyir ki, öz təsdiqini tapmadı. Hansı araşdırma getdik öz təsdiqini tapmayan? Sahə müvəkkilindən ərizə vermişəm, Murad Əli Babayev götürür, təyinatı üzrə yox, yazır. Sahə müvəkkilin üzərindəki araşdır. Ayıb söhbətdir, ha? Sahə müvəkkilin izahatını ala bilir. Murad Əli Babayev, ayıb deyil. Amma onsu da səndə utana sözü yoxdur, o sifətlərlə bu hərəkətləri eləyirsən. Mən xahiş edirəm, ayıbdır Murad Əli Babayevin bu hərəkətləri yığışdırır. Mən Yeni Azərbaycanın partiyasının üzvüyəm. Cənab Prezidentimiz daimi deyir ki, nəzarət olsun. Nəzarət var, ancaq icra edən yoxdur. Biz nazirin yerində deyilik ki, və digər strukturlarda deyilik ki, və orada olan bəzi məmurlar da şikayətləri yuxarı çatmasına imkan vermirlər. Bir daha xahiş edirəm, hörmətli vilayət müəllim, Bərdə rayonunu batır Murad Əli Babayev təyin edildiyi gündən bugünə kimi. Xahiş edirəm, nəzərə alasın, Murad Əli Babayev ölçü götürülsün. Bərdədə qaylan söhbəti başlayırsın. Murad Əli Babayev neçə ildir burada işləyib. Bu qəlyan Murad Əli Babayev gələndən sonra Bərdədə başlayıb da. İndi də başlayıb çəkib YouTube-a da qoyandan sonra başlayıb araşdırma aparmaq. Güya araşdırır. Nə araşdırırsan? Tutduğun işləri nəyin araşdırırsan? Hansı araşdırmanı aparırsan Murad Əli Babayev? Nə araşdırırsan? Oğurluqları araşdırasan, narkomaniya baş alıb gedir, onları araşdırırsan, heç bir şeyi araşdırasan deyilsin. Günlüyü sayırsan ki, pensiya yaşını çatıb görəcəksən, nə vaxt göndərələr elə. Ayıbdır camadın bir belə pisliyi elədiyi bəsdir.